Həqiqətən dostlar, öz həyətində meyvə dərirsən, yeyirsən, onun ləzzətini heç nə vermir. Bir var dükanda al meyvə ye, dərmanlı meyvələrdən. Bir var öz həyətində. Cənnətdir cənnət. Həyata bax, həyata. Bura bax. Arbuda bax, bir də arbuda zəhmət olmasa yaxından göstər ki. Bura bax, ay bax, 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 bax. Bura bax. Öz həyətimizin, öz bağımızındır. Dəhşət, baldır, bal. Mənim deməyim məqsədim budur ki, hər şey öz həyətində olsa yaxşıdır. Pomidor, xiyar, alma, armud, nə bilim, qarpız da əkmişik, yemiş də əkmişik, onların vaxtında yetişər. Heyfdir öz həyətində meyvə yetişdirirsən, becərirsən, ondan da istifadə edirsən, onun ləzzətini heç nə vermir. Bu sözü mən deyirəm sizə. Sağ olun.